Salam, hər vaxtınız xeyirli olsun dəyərli izləyicilərimiz. Bugün Xırdalanda belə bir iki otaqlı həyət evi satışa çıxıb, tam təmirli vəziyyətdədir. Hal-hazırda evin dəhlizindəyik. Belə bir dəhlizi var evin. Dəhlizdən solda yerləşir evin sanitar qovşağıdır. Burada yerləşir evin mətbəxi. Tam təmirli evdir, iki otaqlıdır, 23.000 manata satılır. Burada evin bir otaqlıdır. Burada da yerləşir evin ikinci otaqlı. Tam təmirli vəziyyətdədir. Xırdalanda 119 nömrəli marşrutun Axırıncı dayan əzağına yaxın bir ərazidə yerləşir. Qiyməti 23.000 manatdır. Real alıcılara indirim olunacaq cüzi. Burada da evin həyəti yerləşir. Həyəti tamet olacaq. Satışda başqa evlərimiz də var. Zəng edib əlaqə saxlaya bilərsiniz. Yeni videolarımızı izləmək üçün kanalımıza abunə olmağı unutmayın.